Azərbaycanla əməkdaşlığa xitan vermək Amerika Birləşmiş Ştatlarının maraqlarına zidd olardı. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Messiu Miller deyib. Biz heç vaxt deməmişik ki, Azərbaycanla əməkdaşlığı davam etdirmək fikrində deyilik. Bu bizim maraqlarımıza eləcə də regionda sülh və təhlükəsizlik maraqlarına zidddir deyə o bildirib. Miller qeyd edib ki, Amerika Birləşmiş Ştatları həm Azərbaycan, həm də Ermənistanla birbaşa əlaqələri davam etdirir və onları davamlı sülhün təmin etməyə çağırır. Amerika Birləşmiş Ştatları Dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien dekabrın 6-8-də Azərbaycanda səfərdə olacaq. O, iki tərəfli münasibətləri gücləndirmək və Azərbaycan və Ermənistan arasında sülhü dəstəkləmək üçün Bakıda Azərbaycan rəsmiləri ilə görüşəcək.